Xalqa şəxsiyyətlər mütləq lazımdır. Şəxsiyyətlərsiz olmaz. O hansısa hələ yazılmamış romanın qəhrəmanına bənzəyirdi. Başlamaq çətin idi, yoxsa çəkmək? Birdən mənə elə bir söz dedi ki, mən belə qaldım və səhərə qədər yatmadım. Milli ruh, milli düşüncə, milli şuur oradan da məhv edilmişdi. O, xalqımızın düşmənin gedib ifşa edib Qarbaçovu. Bunu eşidəndən sonra daha da balacalaşdım belə. Heydər Əliyevin gəlişindən sonra Azərbaycan həqiqətən də Azərbaycanlaşdı. 93-cü ildə o gəldi və s. Həm də sizə şəhəri sevdirdi. Nəinki şəhəri, ümumiyyətlə həyat başladı. Necə də gözəl, saf, təmiz məhəbbətləri varmış. Allah hər ikisinə rəhmət eləsin. İndiyə qədər özümə gələ bilmirəm, çünki o özü nəzərdə tuturdu. Yorulmurdu, usanmurdu, çünki özünün dəfələrlə dediyi kimi də gücünü xalqdan alırdı. Elə ab-hava yaradırdı ki, sən artıq işləyə bilərdin. Ya darağı çıxardı, başını darayırdı. Heydər Əliyevin bəs ən çox sevdiyi bölüm hansıydı? O vaxtları deməli, o çətin vaxtlarda öz sevgisin, öz məhəbbətin o karyerasına dəyişməmişdi. Gərək nəbzin, vətənin nəbzi ilə vursun. O, bu filmlərdə həqiqət görürdü. Göstərir radio. Şənbə günü, saat 21:30-da. Real TV-də.